avtobus zolaqları ilə bağlı danışacağıq. Deməli, bir neçə gündür bu məlumatları biz paylaşırıq. Bəzən görürsünüz, sürücülər yenə də məlumatsız davranırlar. Niyə məlumatsız davranırlar? Bəzi zolaqlar var. COP 29 ilə əlaqəli çəkilmiş zolaqlardır. Yəni içərisində yazılıb COP 29 və onun logosu, eyni zamanda bas yazısı da var. Yəni bu demək ki, bu zolaqlardan istifadə edə bilərik. Yəni digər nəqliyyat vasitələri də həmin zolaqlardan istifadə edə bilər. Mən indi həmin zolaqların siyahısını, həmin küçələrin siyahısını deyəcəm. Biz Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi ilə də dəqiqləşdirdik. 1 noyabr tarixinə qədər icazə var. Yəni harda bu loqoları görsəniz, bilin ki, həmin yerlərdə belə deyək də bu zolaqlardan istifadə edə bilərik. Söhbət hansı zolaqlardan gedir? Mən onu göstərəcəm indi. Deməli, küçələrin siyahısı və həmin zolaqlar. Kamerada da görürsünüz, bax belə bir logolar var. Burada da Instagram istifadəçiləri, TikTok istifadəçiləri də bunu izləyə bilərlər. Yəni COP loqosu və bas yazısı da var. Düzdür, nişan qoyulmadığına görə bəzi insanlar biraz çaşır, ehtiyat edir. Amma yəni bir neçə metr gedəndən sonra siz bunu görürsünüz və görürsünüzsə, deməli bundan istifadə edə bilərsiniz. Siyahını təqdim edirəm və nəzərə almaq lazımdır ki, 31 oktyabr tarixinə dək qüvvədədir. Yəni 1 noyabrdan artıq cərmələr tətbiq oluna bilər. Bünyad Sərdarov küçəsi, Həsən Seyidbəli küçəsi, Şeyx Şamil küçəsi, Mirzağa Əliyev küçəsi, Abdullah Şaiq və Həsənoğlu küçələri, eyni zamanda Mikail Hüseynov küçəsi, hansı ki bu Azneftdən Bayla tərəf gedəndə görmüsüz Əl-Oynar Sarayının yanından zolaq başlayır düz Bayraq meydanına qədər. Yəni Bayraq meydan istiqamətində həmin zolağa da girə bilərsiniz. Xocalı prospekti, Şah İsmail Xatayi prospekti, Zağulba yolu və Zıx şosesi. Bu zolaqlarda hələ ki 5.9 marşrut nəqliyyat vasitəsi üçün zolaq nişanı quraşdırılmayıb. Zolaqlar 1 noyabr tarixindən qüvvəyə minəcək və bu barədə də ictimaiyyətə əvvəlcədən məlumat verəcək. Zadəkan yazıb, etibarnamə olmadan necə avtomobil idarə edə bilərəm? Heç cür. Yəni, avtomobilin sahibi sizin yanınızda olsa idarə edə bilərsiniz. Yəni, avtomobili idarə etmək hüququ olan şəxs sizin yanınızda olsa etibarnamə ehtiyac yoxdur. Bu yanaşma yaxın günlərdə bir sıra küçələrdə təşkil ediləcək, xüsusi hərəkət zolaqlarına da aiddir. Yəni, bir neçə küçədə də bu cür zolaqlar çəkiləcək. Və COP loqosu vurulacaq, yenə bas yazısı və ax xətlə işarələnəcək. Bundan da qorxmaq lazım deyil. Yəni bu qayda, yuxarıda qeyd etdiyimiz qayda buna da aiddir. Yəni 1 noyabr tarixinə qədər, yəni 31-i gecəyə qədər həmin zolaqlara da girə bilərsiniz. Yəni yaxın günlərdə bax bu küçələrdə də zolaqlar çəkiləcək. Hansılardır? Mən deyim sizə, Gülarə Qədirbəyova küçəsi, Niyazi İstiqlaliyyət küçəsi, bu Aznet istiqamətinə düşən Aznevtdən daha doğrusu Prezident Administrasiyasına tərəf qalxan küçə, İstiqlaliyyət küçəsi gedir sağa, İçərişəhər metrosuna tərəf dönəndə düz Sabir bağına qədər olan küçədir. Üzeyir Həzübəyev küçəsi bu keçmiş Cavankir körpüsündən başlayır, düz gəlir Targoviyaya qədər bu Xəqani bağına tərəf. Körul Rəhimov küçəsi, Başxanov küçəsi, Başxanov küçəsi bilirsiniz, Həyat Rezidensi Otelin yanından başlayır, düz Zooparka qədər davam edir. Körul Rəhimov küçəsi Prezident İqamətgahı tərəfdən başlayır. Gəlir düşür bu Babək prospekti, İdar Əli prospektinin bu qovuşduğu nöqtəyə qədər, Təhsil Nazirliyinin yanına qədər. Eyni zamanda bu İdar Əli prospektində də olacaq, bunu da bilirsiniz. Mehdi Hüseyin, Teymur Elçin küçələridir. Bu Şəhidlər Xiyabanından düşür, sağa dönür. Bu Dağüstü Parka tərəf. Parlament prospektini tanıyırsınız. Nərman Nərmanov prospekti tanıyırsınız. Mikail Müşfiq küçəsi Nərmanov heykəlin yanından başlayır. Düz Bakışəhər Dövlət Yol Polis İdarəsinin qarşısına qədər gedir. Salyan şosesi Baylın içidir. Havalimanı şosesini bildik. Bülbül prospekti
sahil metrosunun karşısından keçen küçədir. Üzü yuxarı gedir o da. Azadlıq prospektini də bilirik. Gəlir Azadlıq meydanına çatır. Həmin prospekti. 28 may 28 molun karşısından keçen prospekt. 28 molla belə deyək də bu Cəfər Cabbarlı'nın heykəli. Və Həsən Əliyev küçəsi. Bu da Tbilisi prospektdən biz o İspetrolun yanına sağa dönəndə həmin küçədir. Gedir düz o Şəkin dairəsinə qədər. Şəkin restoranından söhbət gedir. Yəni bir daha qeyd edeyim ki, əziz izləyicilər, bu adlarını çəkdiyimiz küçələr COP29 üçün nəzərdə tutulan küçələrdir. Ora avtobus solağı çəkilib bir hissəsinə və bir hissəsinə də çəkiləcək. Amma COP logosu görürsünüzsə, deməli şəxsi avtomobilinizlə həmin zolaqlara daxil ola bilərsiniz. Bu oktyabrın 31-ni gecə saat 12-yə qədər qüvvədədir. 1 noyabr tarixindən artıq cərimə yazıla bilər. Ona görə diqqətli olmaq lazımdır. Və bu prospektdə, bu küçələrdə də zolaqlardan rahat şəkildə istifadə edin. Süni tıxac yaratmayın. Mən özüm nümayiş yaranı şəkildə gəlirəm, dəfələrlə o zolağa daxil oluram. Pəncərəsi açıq olan avtomobil sürücülərinə də səslənirəm ki, keçin, bu zolaqdan istifadə edin, tıxac yaratmayın. Amma indi deyir o ilan vuran ala çatıdan qorxan kimi bəzi insanlar da qorxurlar, mən cəmaatı da qınamıram. Bir iki sual var, ona da cavab verək. Deməli, user yazır ki, bəs bir nəfəri düşürmək istəyəndə harada düşürək, hara baxırsan, avtobus solağıdır, cəmaat da düşünün də. Onu da düz deyirsiniz, biz də bu məsələni həmişə qaldırırıq ki, avtobus solaqlarına həm taksilərin, həm də digər nəqliyyat vasitələrinin vətəndaşları, yəni sərnişinləri mindirib düşürmək üçün girib çıxmasına imkan yaratmaq lazımdır. Bu bir mənalıdır. Bu mütləq nəzərə alınmalıdır. Nurlan, aleyküm salam. Bu zolaqlar bütün proqqa yaradıb. Düzdür. Mən də onu deyirəm ki, yəni tıxaca düşməmək üçün bu zolaqlara girin, istifadə edin. Zolaqlar yəqin ki, yenə də ümumi istifadədə olacaq. Yəni, əksəriyyəti olacaq buna. Əminəm, çünki bu zolaqlarda da hərəkət məhdudlaşdırılsa, avtobuslar üçün, yalnız avtobuslar üçün olsa, vəziyyət çox çətin olacaq, Bakıda hərəkət edə bilməyəcəyik. Ruslan yazır, müəllim, Tbilisi-dən 28-ə gedən yolu xaos. Xaos edirəm, saat tətbiq edin, 17-20 arası. Maraqlıdır, eləmək olar. Sahil metrosunun qarşısında olan svetofor düz nizamlanmasına haqsız yerə cərimə yazılır. Bu, haqsızlıqdır. Səbuhi Abbasov. Ola bilər, şikayət edin. Mütləq şikayət edin. Orada svetoforda hər hansı bir problem varsa baxacaqlar. Səid İmanov yazır, avtobus solaqlarının çəkənə hər gün rəhmət oxuyuram. Yaxşı, rahat gedirik. Təşəkkür edirik, sağ olun. Yəni, bu yaxşı da effekt verəcək. Nə bax, avtobusların sayı artacaq, daha çox artacaq. O zaman vəziyyətimiz daha da yaxşı olacaq. Taksilər işləyə biləcək. Tunar 054 yazır. Əleyküm salam. Bəli, əlbəttə işləyə biləcək. Qeydiyyatı olan, rəsmi fəaliyyət göstərən taksilər hər zaman işləyə biləcək. Bəs bu haqsız cərmələrin hesabını kim verəcək? Haqsız cərmələr... Yəni, deyirsiniz, haqsız yazılıb. Bu sizin mövqeyinizdir. Müraciət edin, biz də araşdıra bilərik, yol polisi də araşdıra bilər. Hər halda müraciət etmək lazımdır. Taksi şoferi yazır ki, salam müəllim, COP29 standart uyğun taksilər işləyəcək. Bəli, qanunlu fəaliyyət göstərən bütün taksilər işləyəcək. Hər hansı bir məhdudiyyət yoxdur. Baxan yoxdur. Nəyə baxan yoxdur? Baxan yoxdur, 60 manat cərimə yazıblar ki, heç kim baxmır yerdə sarı palasa olmaya. Göndərərsiniz, biz baxarıq, bir araşdırarıq, görək nədir. İş yoxdur taksidə. Niyə? Yaxşıdır. Valla, mənim nə qədər ətrafımda taksi sürücüləri var. Yəni, çox da belə ürəklə, açıq ürəklə deyirlər ki, günə 100 manat işləməmiş evə getmirik. Yəni, normal işləyən işləyir də, yəni, normal maşın almaq olar, qanunlu fəaliyyət göstərmək olar, adamın da bir faili var, qəşək içində doldurub bütün sənədləri qaydasında işləyir. Bəs bizə nəsə verəcəklər icazə kimi. Yəni, məhdudiyyət yoxdursa, hər hansı bir icazə verməyə də ehtiyac yoxdur əzim. Niyə yetərincə kamera
radar olduğu halda polislər gizlənir, sürət güdür. Valla sürət həddini aşmırsınızsa, polis istəyirsiniz gizlənsin, istəyirsiniz gizlənməsin, heç bir zərəri yoxdur. Mən də həmin yollardan maşın sürürəm, kamerada məni tanımır, çəksə mənə də çəkər. Niyə çəkmir? Çünki sürətə əməl edirəm. Siz də sürətə əməl edin, cərimə də gəlməsin. Elə burada Səbuhi Abbasov, elə buradan bizə mesaj bölməsindən qeyd edin, gələcək, baxacaq. Deməli, mən ironiya ilə dedim, bu yollarda avtobus xətti çəkəndə bir yol ekspertlərin rəyi ilə soruşmaq lazımdır. Biz əslində müzakirələrdə iştirak edirik, bu nəqliyyat ekspertləri olaraq başqa dostlarla bərabər iştirak edirik müzakirələrdə və dəstəkləyirik avtobus solaqlarının olmasına. Amma bəzi küçələrdə mən əleyhinəyəm. Məsələn, Babək prospektində buna hər hansı bir ehtiyac görmürəm. Bəzi başqa küçələrdə mənə elə gəlir ki, baxmaq olar. Məsələn, Babək prospektini bir mənalı olaraq avtobus solağı nəyə lazımdır sualı ilə mən əsaslandıra bilirəm ki, orada sıxlıq və tıxac yoxdur. Avtobus solağına nə ehtiyac var? Zolağın mahiyyəti ondan ibarətdir ki, harada tıxac sıxlıq varsa, avtobus orada sıxlıqda, tıxacda qalmasın, rahat hərəkət edəsin. Babək prospektində də sıxlıq olan iki nöqtə var. Biri Heydər Əliyev prospekti ilə birləşən nöqtədir. Biri də Mikail Əliyev küçəsində dönən bu maşın bazarının qarşısı. Oradakı xaosu da həll edə bilməyiblər. Orada da hər hansı bir zolaq yoxdur. Yəni problemli nöqtə qalıb kənarda problemsiz nöqtələrə avtobus zolağı yaratmaq nəyə lazımdır? Mən bunu başa düşmürəm. Əziz izləyicilər, hər birinizə təşəkkür edirəm. Bir daha əlavə sualınız olsa avtosfer.az saytını və onun sosial şəbəkə hesablarını Facebook-da, Instagram-da, TikTok-da izləyə bilərsiniz. Suallarınız olsa bizə ünvanlayın və hər birini mümkün qədər cavablandıracağıq. Geniş mövzular olsa təbii ki, biz bunu ictimailəşdirə də bilərik. Başqa bir sual qalmadı. Salam aleyküm, İlkin yazıb. Mənə X zolağa çıxmağa bağlı cərimə gəlib, amma mən nə şəkli var, nə də video görüntü. Siz müraciət edin yol polisinə, Batamdart qəcəbəsində, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsində 108-ci otaqda sizi qarşılayacaqlar. Sizə görüntü varsa göstərəcəklər, yoxdursa məhkəməyə müraciət edin. Hər hansı bir sübut olmadığı halda təbii ki, sizə məhkəmə üstünlük verəcək. 2007N yazır ki, müəllim avtobus zolağı çəkilib, bir az da tıxac yaradılır. Sözsüz ki, bu yaranmalıdır. Çünki məqsəd olur ki, avtomobillərin sayını azaltsınlar, şəhərə avtomobillə girişi azaltsınlar, insanları ictimai nəqliyyata yönəltsinlər. Yəni, hədəf budur, məqsəd budur. Bunu açıq demək lazımdır. Belə proses ona doğru gedir. Yəni, amma bunu etmək yaxşıdır, dəstəkləyək. Amma normal ictimai nəqliyyat hələ ki, yoxdur. Metro sayı azdır, avtobusların sayı azdır. İnsanlar yenə də yazırlar, göstərirlər. Nə qədər sıxlıq var, tıxac var, basabas var avtobuslarda. O baxımdan bugün perspektivin effektini daha tam tuta bilmirik. Amma zaman gələcək ki, içi mən qarşıq hamımız ictimai nəqliyyatdan gündəlik istifadə edə biləcəyik. İşə gecikməyəcəyik. Amma bu nə vaxt olacaq? Bax, o biraz sual altındadır. Niyə ayna fövqəladalar üçün duracaq yeri ayırmır? Hə, fövqəladə vəziyyətlər üçün də, yəni düzdür. Fövqəladə vəziyyətlərində, yəni avtomobildə hər hansı bir texniki problem yaranırsa, siz maşınınızı çəkib zolağa daxil olub dayana bilərsiniz. Bu, son zərurətdən əmələ gələn bir haldır. Ona görə İnzibati Xətalar Məcəlləsində də səhv eləmirəmsə 18-ci maddədir, son zərurət. Soru şikayət edib sildirə bilirsiniz. Niyə aynə? Hə, bildim, mən Ceyhun sizi başa düşdüm, təşəkkür edirəm, ciddi mövzudur. Amma siz şikayət edin, yəni sizə cərimə gəlibsə, indi yazdınız ki, cərimə gəlib, mütləq şikayət edin. Və əsaslandırın ki, İnzibati Xətalar Məcəlləsində son zərurət maddəsi var. Mən bunu kefimdən eləməmişəm. Texniki problem yaranıb və yaxud da zərurət yaranıb. Mən avtomobili dayandırmışam. Ona görə də buna xitam verin. Siz bizə də onu göndərə bilərsiniz yeri gəlmişkən. Amma əsaslandıra bilsəniz ki, doğrudan da bu zərurətdən irəli gələn dayanmadır. Onu ictimailəşdirəcəyik. Ancaq gecə sürmək lazımdır. Anar yazıb.
Əlillərin yeri ilə bağlı, valla mən tam səmimi şəkildə deyim ki, bu düzgün yanaşma deyil. Əlillər üçün yerə gətirib bir boya çəkirlər, xət çəkirlər və sabah qar yağanda onu kim görəcək? Mən təklif edirəm ki, bu əlillər üçün dayanma yeri varsa, mütləq ora əlavə məlumat lövhəciyi direktdə, bax bu formada qoyulmalıdır ki, cəmaat görsün ki, burada bir əlil nişanı var və orada saxlamasınlar. Yerə çəkilib, biri də gətirib yerə mazut töküb. Nə bilim, başqa bir vasitə ilə üstü örtülüb. Keyfiyyətsiz də boyadır. Bugün çəkirsən, iki gündən sonra silinib gedir. Vətəndaş bunu necə görsün? Hə, qardaş, anar, gecə sürmək lazımdır. Binəqədi, Gülüstan, 8 zebra yoxdur. Zebra yoxdursa, aynanın 141 qaynar xəttinə mütləq müraciət edin. Vətəndaşlar da onu yazılı şəkildə qonşuların imzası ilə etsələr, effekt olacaq, gəlib baxacaqlar. Mütləq, ayna belə şeylərə çox diqqətlə baxır. Zeyrazibəyev Hacıbəyli küçəsi ilə Bülbül prospektinin kəsişməsində qarşı tərəfdə olan işıqfor açılmır. Zeyrazibəyevlə Bülbülün kəsişməsi. Bu, icra hakimiyyətinin prokurorun qarşısına düşür. Mən indi onu canlı yayından sonra intellektual mərkəzə göndərərəm. Üzeyir Hacıbəyli Bülbülün kəsişməsi. Bax, elə sizinlə danışa-danışa onu yönləndirirəm intellektual mərkəzə. Üzeyir Hacıbəyli Bülbülün kəsişməsi. Svetofor qarşı tərəfdə işləmir. Açılmır. Yaşasın gecə həyatı. Yaşasın amma sağlam da, yəni iki təkər filan qaldırmayaq. Normal sürək. Kapitan yazır. Probkalarda 3-cü və 4-cü cərgə yaradanlara və yandan, sağdan, soldan cərgəyə girənlərə cəza unudulub. Niyə daha 2-ci, 3-cü, 4-cü zolaqlarda dayanmağa görə 80 manat 2 bal cərmə yazılır. Sağdan, soldan özün dürtənlərlə bağlı bəli. Vay o günə bir maşınla, qarşıdakı maşınla ara məsafəsi saxlayasan, dərhal kimsə gəlir, girir ora və adamı əsəblərin körüyür. Salam, Privet 790, salam, Nivaya Wrangler, fara olar mı? Siz onu aparın, vazdan soruşun, görün, rəsmi rəy verirsə olar, onda olar. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.